Zon dəyişdi deyəsən. Qazanfər müəllim, bilmem axırıncı sözləri mən çatdıra bildim mi? Yenə deyirəm, bu Qazanfər müəllimin yaradıcılığına tanış olanda mən elə bil bir poeziya səltənəti kəşf elədim özüm üçün. Çox sağ olun. Çox sağ olun. Qazanfər müəllimə bir dənə şeir hədiyyə eləmişəm. Biraz da bu sağlamlıq durumu o qədər qaydasında olmuyor ki, ancaq ürəkdən gələn sözlərdir. Azdırsa çox hesab eləyərsiniz. Çox sağ olun. Çox sağ olun Yaqub müəllim. Allah köməyiniz olsun. Təşəkkür edirik. Demək olar ki, gözəl ürəkdən gələn sözlərdir. Don geyinib, cilvələnəndə danışıb dağlara çıxaq Qazanfər. Şairə təv verən göy görünüşdən kəpəzə qoşqara baxaq Qazanfər. Lalələr közəlib, lalədən közərib, alışır yamaç, kəhlik qaqqıldaşır, gizlənir turaç. Səhər maral gölə, çıxıb qarnı aç, məlüstü bir ocaq yaxaq Qazanfər. Seyr elə dağları qarsal qıyından, çoban dəyəsindən, pəndir payından, əmli hədiyədir, quruç sayından, çəkotuq qəntəpə yıxaq Qazanfər. Bulut dağ döşünə dəyib qalandı, şimşək qaynar qaynaq edir, ışıq yalandır. Gürültü ruhuna lərzə salandır, qorxunu hürkünü boğaq Qazanfər. Güllərə aşıq ol, zirvəyə vurul, dolan dərələri yoxuşda yorul, küləklərə qoşul, bulaqla durul, yenidən aləmə doğaq Qazanfər. Ana təbiətin füsunkarlığı, qeyrətə gətirir bütün varlığı. Şairin vətənə vəfadarlığı bir şeir çələngi yığaq Qazanfər. Diqqətinizə görə təşəkkür edirəm. Qazanfər müəllim, sizə böyük yaradıcılıq uğurları arzu edirəm. Gün o gün olsun ki, sizin xalq şairi olduğunuz günü beləcə balaca da olsa bir ocaqda qeyd eləyək inşallah. Allahın köməkliyində. İnşallah. İnşallah Yaqub müəllim. Çox sağ olun. Gözəl bir şeir idi. Allah razı olsun. Və eşki ona tanrısından gəlincədir. Sevdiyinə məhəbbəti ölüncədir. Xudafərin qız qalası əlincədir. Tarixlərin içindəki köz adamı, söz adamı. Söz adamı olan Qazanfər müəllimə hörmətli Banu xanımın fikirləri nədir? Buyursun Banu xanımı dinləyək. Əcər Sevil xanım hazırlaşsın. Bundan sonra bir də onun ifadəsini dinləyəcəyik inşallah. Salam, axşamınız xeyir. Axşam müəllim, mənə öz söz verdiyiniz üçün sizə çox-çox təşəkkür edirəm. Nə yaxşı vaxtınız, minnətdaram. Bugünkü gecənin öz yeri, öz ahəngi var. Qazanfər müəllimin şeir çırağının çıxına toplaşmışıq. Mənə də danışmaq nəsib oldu. Buna görə sizə minnətdaram. Və bu ocağın rəhbərinə minnətdaram. Bir də iz qoyub gedən deyirlərdə Allah gəni rəhmət edəsin. Qazanfər müəllim poeziyası ana təbiətin özündən yoğurur. O poeziyanın bəzi yerlərində həzin bulaq səsinə, bəzi yerlərində dağ çayının şaqrıq səsinə, bəzi yerlərində insani sevgi, yəni nə axtarsan Allah Taalanın insana bəxş etdiyi o gözəl duyğuları mən onun 3-4 şeirində tapdım. Hələ əlimə kitabı keçməyib, İsmətmə düşən payımdan bir də burada paylanılanlardan oxudum. Mənim qismətə düşən paydan biri də ay yolu keçən şeiridir. Millilik öz yerində, gözəllik öz yerində. Həmid qardaşım parça təhsil alıb. Azərbaycan ədəbiyyatın haqqında, yəni bizim qoşmamız haqqında bəlkə də dünya görüşündə müəyyən bir təkni ola bilər. Amma Qazanfər müəllim bir ustad kimi yanaşıb bura. Ant verirəm səni əziz canına, çəkmə məni məhşər imtihanına. Qırmızı çəkmələr gödəşdi onuna, nə gözəl yaraşır, ay yolu keçən. Yuxarıdan üç düymə atılıb yaxan, o mərmər sinəndir yandırıb yaxan. Gözündən gözümə nə idi axan, bilimdə dolaşdı, ay yolu keçən. Ağ rəngə uyğundur, qara deyərlər. Həstə meyillidir, nara deyərlər. Qorxuram adıma, dəli deyərlər.
Sarhoş mudur aşır, ay yolu keçən. Sən bahar çiçəyi, mən payız yeli. Qəzənfər şairdir, deyir ki dəli. Könül istəyi ilə taliyin feli, arda qarşılaşır, ay yolu keçən. Nə qədər bədilik, nə qədər gözəllik var. Bizim milli vəzimiz olan Feycə vəzində, 11 şəkildə yazan bu şehirdə, sevdiyi gözəlin, yolun keçidində, o səkinin eni uzunu nə qədərdir bilmirəm, o keçiddə sevdiyi bir gözəlin bədii portretini yaradıb bu adam. O bədii portretdə qırmızı donlu, ayaqqabı geymiş, bir Azərbaycan qızı və ona aşıq olan yoldan keçən ikinci bir insanı görürük. Bədii portretlə bərabər gözəl epitetlərdən istifadə edib. O mərmərçindən də yandırıb yaxan. Bu bir epitet. Ağ rəngə uyğundur, qara deyərlər. Bu düzdür, təzat. Amma o qədər gözəl işlənib ki, elə bədii təzat yerində oturubdur. Sən bahar çiçəyi, mən payız yeli. Təşbih. O bahar çiçəyinə bənzədir. Özünü payız yerində. Həm təşbih var, həm burada təzat var. Bədii təzat var. Qəzənfər şairdir, dəli deyil ki, təbii ki, eşq insanı o səviyyə çatdırır. Bu təmiz, saf sevginin tərənnümünə görə mən şairə çox-çox təşəkkür edirəm. Həsrət, könlüm yenə səni istədi. Ürəyimdə şirin-şirin yatanım. Arzusuna xəyallarda çatanım. Eşqin dərin dəryasında batanım. Ümidinin gəmisini istədi. Həsrət könlüm, yenə səni istədi. Çəkliyimsən, sal qayanam, qonmusan. Ara baxsam, görünürsən, olmusan. Sevginin cümlə, nöqtəsən, sonmusan. Ox məni, baxışların ustadı, əsrət könlü, yenə səni istədi. Yaradanın əlindədir fərmanım. Belə yazıb, intizardır hər anım. Yüz dərdimin bir çarəsi dərmanım. Özü gözəl, diri şirin kəstədir. Əsrət könlü, yenə səni istədi. Bu da dörd bəndlik, qoşma şəklində yazılmış çox gözəl bir şeirdir. Yenə burada bizim öz qoşma, amma bu üzr istəyirəm, qoşma deyil, bu beşlikdir. Bu beşlikdə birinci bənd A-A-A, sonra B-B, yenə A-V-V-V-B-B bu şəkildə çox gözəl qafiyyələnib. Bənzətməsi gözəli, sevdiyi gözəli eşq dəryasında. Həm bənzətmə bərabər, həm də burada böyük şəkmə var. Çəkliyimsən, sevdiyi gözəli çəkliyinə bənzətmək. Gözəl, şirin, yerində işlənən ifadədir. Hara baxırsan, onu görür. Bu da tək ki, insana məxsus təmiz bir sevgidə, insanın fikri, xəyalı, hara baxsa onu görür. Bunu da o qədər inandırıcı verib ki, oxucunu özünə çəkir və bu şeyi əzbərləmək istəyir. Yaradanın əlindədir fərmanım. Düzdür, fərmanımız, taliyyimiz yaradanın əlindədir. Amma həmin yaradan insana ağız zəka verdiyinə görə, Qəzənfər müəllimin bu lirik qəhrəmanı özünü gözəl, diri şirin olduğuna görə şairi də yol çıxarır, onu özünə bağlayır. Vaxtı özü almaq istəmirəm, mənim bəxtimə bir dənə də bir onun məhəbbət şeiri düşüb. Orada da təbii ki, insana xas xüsusiyyətlər gözəl verilib. Həmid qardaşıma buradan bir söz demək istəyirəm ki, Həmid qardaşım, qoşma janrının birinci bəndində Qəzənfər müəllim istədiyinə tam çatıb. O bir bəndlərində də mən oxuduğum şeiri deyirəm. Yaraşır, dolaşır, aşır, qarşılaşır, tam bir-birini bəndlər vurur. Və eyni zamanda milli canımıza olan canıma, imtihanına, donuna, donu kimidir. Biz Qəzənfər müəllimdən öyrənməliyik. Qəzənfər müəllimin poeziyası axıcıdır. Oxunu düşündürəndir. Şeir var, baxıb keçirsən. Şeir var, könlüyə yaxıb keçirsən. Qəzənfər müəllimin özünün şeirindən deyə bir şey var. Şeirim sözündə öz könlünə deyə yaxıb yazdım. İndi Qəzənfər müəllim bütün şeiriniz oxucunun qəlbinə yaxılıb yazılır. Mən sizə bol bol yaradı, gözəl şanslar, can sağlığı arzulayıram. O canın rəhbərliyinə çox təşəkkür edirəm. Çünki insan ömrünə yazılan gündür. Hələtdən bir gün də bu gün uğradıq. Bu bir gözəl günü uğradığımız günü də ömrümüzdə yazılan gündür. Və Qəzənfər müəllim, sizə öz sözünüzlə deyirəm. Əgər səni sevən varsa, yaşamağa dəyər hələ. Gör, bu gün sizin nə qədər sevimlər var. Demək, yaşamağa dəyər. Sizə uzun ömür can sağlığı sizin simanızda bütün hamımıza can sağlığı arzulayıram. Gecəmiz bundan da gözəl olsun. Çox təşəkkür edirəm. Var olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Təşəkkürlər. Aşıq Şirin ilə
söz söhbətini. Ruşad olsun Zəlimxan Yaqubun. Şirindən kəlmə səs, şirindən oxu. Bas yenə bağrına telli sazını, ay Sevil xanım. O canı yanmışların birindən oxu. Qəzənfər müəllimin şiirindən oxu. Sen bir yamalı
Çok sağ olun. Ellerin ağrımasın. Ay Sevil. Sevil Hanım. Günler arzuluyla, geceler arzuluyla. Ezefer Meryem, size de uzun ömür, can sağlığı. Yaradıcılığınızda yüksek zirvelerde olmanızı, daha da yüksek zirvelerde olmanızı arzu ediyorum. Sevil Hanım, geçmeyin. Ne hele? Sevil Hanım, saz ömrü yaşayasınız. Ve inşallah inanırım ki bu tedbirimizin o son megamlarında belə yine siz bizi sevindirəcəksiniz sesinizden, sağlığınızdan. İnşallah. Var olun, var olun. Sağ olun. Değer verenler sağ olsun. Ve zaman itirmədən çok hürmətli Elmirə Xanım Aslan Bəylini dinləmək istəyirik. Gəncəfər müəllimlə bağlı fikirlərini buyursun, çatdırsın. Yaradıcılığı ilə bağlı təbii ki. Elmirə Xanım. Axşamınız xeyir. Salam, hər Eldar İsmail Ocağın üzvləri, sizi salamlayıram. Zöhrə xanım dedi, bayaq qeyd elədi, cümə axşamıdır. Allah Eldar müəllimi qəni-qəni rəhmət eləsin, ruh şad olsun ki, elə onun ocağında tanımadığımızı tanıdıq. Axşı müəllim, mən sizi tanımırdım. Tanıdım, fəxr eləyirəm. Sağ olun. Qəzəfər müəllimi tanıyıram, əvvəldən tanıyıram. İndi iki şehir deyəcəm onun haqqında. Qəzənfər müəllimi yazdığı şehri. Amma biri elə Eldar İsmailə yazdığı şehri desə, elə yerinə düşər. İnşallah. Əlləri qoynunda, gözləri yolda. Xəyala dalıbdı, şan halda. Ağı layla deyər. Bil açar lalda. Nə dərtli kəndim var, Eldar İsmail. Ana balasından düşüb aralı, əsirdi, yesirdi dağlar maralı. Zəngəzur ağrılı, göyçə yaralı. Minlərlə bəndim var, Eldar İsmail. Neçə yol bu xalqa dağ çəkilib dağ. Var mı ürəyi sağ? Var mı qəlbi sağ? Sonuncu şəhiddir bugün Qarabağ. Yaddaşın zəngindir. Yaddaşın zəngin var. Yaddaşın zəngin var, Eldar İsmail. Eldar İsmail. Hanı şah babamız bizi tanıda, Təbrizi, Dərbəndi, İravanı da. Borçalı deyilən bir məkanı da bərəm var, bəndim var, Eldar İsmail. Qəzənfər nə desin? Xaindən, pistən, ehtibar gözləmə, nanəcib kəsdən. Ulu türk oğlusan, düşmə həvəsdən. Zorun var, cəngin var, Eldar İsmail. Ulu türk oğlusan, düşmə həvəsdən. Zorun var, cəngin var, Eldar İsmail. Çox sağ ol, Qəzənfər müəllim. Əllərinə sağlıq. Təbin həmişə çağlasın. Elə bu Eldar İsmail ocağının yerinə düşdü bu şeirin. Sənin bir dənə də torpaq şeirin var. Bu kitabı vərəqlədim. Bunu siz vermişsiniz bir tədbirdə mənə. Sizin kitab təqdimatında uşağında vermişsiniz. Orada bir torpaq şeirin var. O da gözəl şeirdir. Anı ilə o Gəncəli demişkən, anı ilə torpağı müqayisə
bir koymuşsan. Çok sağ ol. Anamla yanaşı çekilir adı. Sönmesin hiç zaman. Ocağı vefasız dostlardan vefalı odur. Sirini demene sirdaş olur. Can verip insana kuru canıyla mukaddes sayılır dört bir yanıyla. Min yol suvarlık şehit kanıyla lalezara dönüp gül açtı toprak. Kurusun vetendir, yurttur, yuvadır. Hayattır, gıdadır, sudur, havadır. Derdine tebiktir, dermanlar. Sağalmaz yarana el açtı torpak. Gazanfer eşkinle şimşek gibi. Ses gelmir. Elmira Hanım, sesinizi siz bağlamayın. Elmira Hanım, biz etrafta böyle de çıkış etmeyenlere diyelim mikrofonu bağlayın. Buyurun. Yok, bağlı değil. Bağlanmıştır, buyurun. Özü bağlanmıştır. Gazanfer eşkin kimi çakar? Özünden özüne bulağa dön ah. Yolunu gözleyen her akşam sabah anadır karşında. Gol açtı torpak. Ana da karşında gol açtı torpak. Torpak kimi mümbütsen Gazanfer kardeşim, şair kardeşim. Sen o kadere yazmışsan, yaratmışsan ki kurtaran okumakla kurtaran değil. Sana yaratıcılık uğurlar arzuluyorum. Her kimin eziyeti var ona da gene de hürmetle yanaşıram. Ondan alkışlar deyirem. Gece az xeyre kalsın deyirem. Sağ olun. Sağ olun. Onun ancak geçmeyin. Geceniz yere kalsın. Gelir ya. Biz gözleyelim. İnşallah tedbirimiz devam edeyim. Her zaman ben de kalmasacağım. Kardeş Türkiye'den azizimiz Yahya Bey Azeroğlu'nu dinlemeye arzuyla buyursun. Ama hocam size hocam bir söz diyeyim ama özür dilerim. Ben sizin kişiliğiniz olarak bir fikir bildireyim. Çoğu zaman mikrofonunuz açık oluyor. Çıkış etmeyen zamanda bunu nazara alın. Şimdi ise buyurun. Benim mi? Benim mi mikrofonum mu? Tamam. Çok zaman. Tamam. Buyurun. Bir daha dikkat ederim. İnşallah. Arzunuzu da yerine getiririm inşallah. Ya biz yaşlı olduğumuzdan dolayı açık ya da kapalı olduğunu olup olmadığını bilemiyoruz. Üzürlü sayın. Azerbaycan deyimi. Maşallah. Buyurun. Şimdi... Ben Gazanfer Bey'in şiirini okumadan önce burada ben 3 kişi görüyorum kendimle beraber. Azize Hanım, Banu Hanım Nahçıvan'dan, bir de benim Yavuz kardeşim. 4 kişi görüyorum. Tabii varaklasam göreceğim, o başka bir şey. Onların şahsında, gördüklerimin şahsında bütün programa katılan herkesi selamlıyorum. Saygı ve sevgiyle selamlıyorum. Ve sizin şansınızda Türk dünyasını selamlıyorum. Yüreğimin götürdüğü her yerde siz yüreğimdesiniz. Azerbaycan yüreğimde, Gazanfer Bey yüreğimde, şairler yüreğimde. Çerçeve içerisinde Gazanfer Bey'i ben tanıdım. Yani bu Eldar Ocağı'nda Allah rahmet etsin Eldar Bey'imizi, gani gani rahmet etsin, onun ruhu şad olsun. Ben Gazanfer Bey'i burada tanıdım ve tabii ki gıyaben tanımakla yüz yüze tanışmak farklı bir şeydir. Ama gıyaben tanıdığın zaman da araştırıyorsun. Yani kimseden herhangi bir şekilde bir şey öğrenmeden direktmen kendisini araştırıyorsunuz, kendisini buluyorsunuz. Artık eskisi gibi değil. Yani sosyal medya gibi çok önemli bir teknoloji
den dolayı araştırabiliyorsunuz, soruşturup ve onu tanıyabiliyorsunuz diye düşünüyorum. Ben Gazanfer Mellem'in şiirini okumadan önce biraz bahsetmek istiyorum. Herhalde mikrofonlar bağlanmış. Ne söylüyorum Aynur'u? Kitabını söyledim. Böyle hanım, şimdi ben Gazanfer Bey'in bana iki tane şiirini attılar. Bir tanesi çok silik geldi. Zöhre Hanım atmıştı bana, çok silik geldi. Ben de son gün baktım artık diyemedim bir daha geriye bir daha gönderin diye. Bir tane şiirini de sen orada garip, sen ben burada garip diye bir şiir gönderdi bana Zöhre Hanım. Dolayısıyla onun bir kıtası da çıkmamış. Beş kıtaymış. Dört kıta benim elime geçti. Ama ben bu şiiri okumadan önce biraz az önce dediğim gibi anamdan bahsetmek istiyorum. Rahmetli anam bize hep şeyi anlatırdı. Ya Gence'yi anlatırdı, Azerbaycan'ı anlatırdı. Bilmem bir sürü şeyler anlatırdı. Ben burada sizin kafanızı meşgul etmeyeceğim. Ama şunu söyleyeceğim. Anlatırdı. En sonunda şunu derdi. Valla onlar orada garip, biz burada garip derdi. Bunu hiç unutmuyorum, asla unutmuyorum. Şimdi Gazanfer Bey'in de bu sen orada garip, sen ben burada garip şiirini okuduktan sonra, gördükten sonra bir baktım ki 60 sene önce anamın demiş olduğu o garip şeyi, o garip kelimesini Gazanfer Bey'in şiirinde buldum. Ne tesadüf. Bunlar gerçekten insanların tevafukudur diye düşünüyorum. Bu tevafuk öyle bir şey ki anlamazsınız, bilmezsiniz, görmezsiniz ama bir bakıyorsunuz ki karşınıza çıkıyor. Gazanfer Bey'in bu şiiri de benim karşıma çıkınca rahmetli anamı hatırladım. Ona rahmet okudum. Onunla beraber rahmete giden insanlara rahmet okudum. Ve sağ olun sizinkini de. Yani Gazanfer Bey bende bir iz bıraktı. Hani derler ya, iz bırakan hatıralar. İz bırakan hatıralar insanların yüreğinin yarısıdır diye düşünüyorum. Gazanfer Bey de bizde bir iz bıraktı. Yani bu küçücük bir şeydir belki ama belki sizin için çok küçücük bir şeydir. Ama benim için o kadar büyük bir şeydir ki. Bakın 60 sene bundan önce anamdan duyduğum şeyi Gazanfer Bey'in şiirinde satırlarında benzeri kelimeleri o satırlarda görüyorum. Ve bu da bana nasip oldu. Yani bunu Yakup Bey de okuyabilirdi. Sara Hanım da okuyabilirdi. Bir başkası da okuyabilirdi. Efendim ama ne kadar tevafuk oldu, geldi bana rastladı. Ben de çok memnun oldum. Gazanfer Bey buradan sıcak bir Antalya sahilinden selamlıyorum. Kendisine başarılar diliyorum. Ve çok fazla meşgul etmeden bir başkasına da söz verilmesi için ben bu şiiri icra etmek istiyorum gururla. Talihi özünden küsenler kimin? Keder alovunda pişenler kimin? Vetenden didergin düşenler kimin? Sen orada garipsen, ben burada garip. Nice duyguların ince barıyık. Yayda yağışıyık, kışta karıyık. Uçup ayrı düşen kuşlarıyık. Sen orada garipsen, ben burada garip. İnleyen, sızlayan keman saz olduk. Tanrı'dan gusseli, gemli doğulduk. Kavuşabilmeyen yerle göy olduk. Sen orada garipsen, ben burada garip. Bülbül tek bağında ötesiyem ben. Eriyip canında itesiyem ben.
Ben olup toprakta bitesiyem ben. Toprak orada garip, ben orada garip. Ben orada garip, sen burada garip demiş. Kendisini tebrik ediyorum. Bu ben çok duygulandırdı. Yani... yani artık söyleyecek bir şey, hani bazen söyleniyor ya, insanları tanımak biraz zordur ya da insanları anlatmak zordur. İnsanları anlatmak da kelimelerle oluyor, bazen kelimeler de yetmiyor. Yani insanları anlatmak için kelimeler de yetmiyor, aciz kalıyor. Ben bugün bana çok acayip bir şey geldi. Böyle bir ilham geldi. Hem anamı hatırladım, hem geçmişi hatırladım. Anamın o, yani Gazanfer Bey'in bu şiirini okuduktan sonra tabii her zaman hatırlanmıyor, siz de bilirsiniz. Ve o Aşık Alesker'den söylediği sözler, Gence'den anlattığı, efendim o tay bu tay arası, elim kerki yarası denen bir manisi vardı, her zaman söylerdi. Onları hatırladım ve çok duygulandım. Bu çerçeve içerisinde, bu duygu ve düşünceler içerisinde sizlerin hepinizi selamlıyorum. Ve Gazanfer Bey'e de başarılar diliyorum. Yazmış olduğu şiirler gerçekten çok güzeldir. Yani insanı etkiliyor ki beni de çok etkiledi. Ona da sadece edebi hayatta değil, sadece şiir hayatında değil, hayatın bütün alanlarında başarılar diliyorum. Sizlerin de hepinizin hayatının her alanınızda, hayatınızın her alanında başarılar diliyorum. Allah'a emanet olun. Teşekkür ederim. Çok sağ olun hocam. Çok sağ olun, var olun. Çok sağ olun. Allah razı olsun. Gərbi Azərbaycan İctimai Birliyinin təşkilatçılığı və eyni zamanda Eldar İsmail Böyüktürk Ocağının rəhbəri Zöhrə xanımın, dəyərli Zöhrə xanımın təşkilatçılığı ilə dəyərli şairimiz Gəzənfər Məsimoğlunun poeziya gecəsindəyik. Və dinləmədiyimiz hələ yoldaşlar, dostlar var ki, inşallah dinləyəcəyik. Amma bu məqamda istəyəcəm ki, şairin özünü, müəllifin özünü, Gəzənfər müəllimin özünü dinləyəm. Məsimoğlu, yazdıqların gül açandır. Neçə bağlı qapılara yol açandır. Quru diqqət gözləyirəm, gör açandır. Bu dünyada hər insanın öz adamı, öz adamı. Öz adamını, öz belə deyək, tədbirində özünü dinləyək və buyursun hörmətli Gəzənfər müəllim. Gündüzlər günəşim, gecələr ayım, qaynayan bulağım, çağlayan çayım, yazılan qismətim, verilən payım, axşamın cavanın cavanımın mükəmməl sərvətim, kurtarmaz pulum, sinəsi eşq ilə, sevgi ilə dolum. Tanrının öz əli olan, şey əli olan, söz əli olan, dünyada gözəllər gözəl olan. Akşamı gətirin. Səxavət yapayım, mərifət dağım, ətirli gülşənim, bəhrəli sağım, min il bundan belə yaşayan sağım. Akşamı xeyir. Aşkımız el olsun. Yadar İsmail Böyüktürk Ocağının böyük yürəkli insanları, güzel dostlarım, səmimi dostlarım, hər birinizə öz təşəkkürümü bildirirəm. Çəmən sənin, orman sənin, ağ sənin. Ölməz ruhum min keçsə sağ sənin. Sinem üstə bu çəkilən dağ sənin, sinem altı ömrüm boyu yerindir. Özüm kimi həsrətindir. Duyan sənsən ürəyimdə fəryadı. Nə uyatmaz, nə tərpətməz hər yadı. Sizi sevdim, məhəbbətin dəryadı. Yavaş üzüb gedib çatmaz, dərindir. Özüm kimi həsrətindir. Günümə sabahıma gəlmişsən. Sizin yolun pənahıma gəlmişsən. Eşidirsən, sən ahlıma gəlmişsən. Gönlüm evin aç qapsın, bindi. Özün kimi həsrətindir. Qəzənsərin abənzərdir, ababı.
Bir bakışın yüz sualın cevabı, görünmeyen möcüzendir sizin sözünüzsünüz. Değerli dostlar, sizin her birinizin hasretiniz özünüz kimi değerlidir, azizdir, günümdür mənim için. Her birinizi təbii ki, bayağı bu video fragmentlar özeldir. Ama sizden de böyle bir İsmail Kıca'nın cevizleri hamur bir yere ayağını olarak görüştürmüştür. Ona göz oluyor. Tanrım bana canıma ilhamı verenden söze bunu vermişim. Sözün şükürme yolu getirmişim. Sözün ağzını olmuşum. Söze kulluk eylemişim. Söze ne kadar sadık kalmışsam onu benden çok şehirde okucum benden şehirimde deyirəm ki okucum şehrime kıymet verenim beni benden yaxşı bilip görenim okucum gülşende çiçek derenim şükürler edirəm yaradanım. Dağın zirvəsində duman, çən varam. Torbaqda cücərib bitən dən varam. Oxucum varsa da demək mən varam. Şükürlər edirəm yaradanıma. Sevgi məhəbbəti canında duyan. Eşqin bulağından süzülən suyam. Bax bu sözlərimdir. Özüm də buyam. Şükürlər edirəm yaradanıma. Şükürlər edirəm yaradanıma. Sözlə ülfət bağlamaq. Sözün dəyərini bilmək, sözün sambalını bilmək o qədər də asan deyil. Bunu siz söz adamları daha gözəl bilirsiniz. Söz var dünyanın yaşıdır. Söz var sözlərin başıdır. Söz var sözün qardaşıdır. Söz var sözə ənim olur. Söz var ağdır. Söz var qara. Söz var sevinç, söz var yara, söz var yaddı, misralara düzə bilsən mənim olur. Söz var edir baxtdan məni, söz var qovur baxtdan məni, söz var salır taxtdan məni, söz var rütbəm çinim olur, axtarıram tapmayanda, əlim ona çatmayanda, qəlibimə yatmayanda, söz dumanım çənim olur. Hər birinizə söz ömrü, saz ömrü arzu edirəm. Və mən onu demək istəyirəm ki, uzun illərdir, 30 ilə yaxındır, hər birimiz işğal olunmuş son zamanlarda, son illərdə işğal olunmuş Qarabağımızın hər rayonunun alınması tarixini ürək ağrısından, ürək yanısından qeyd edirdik. Bu Şuşanın alınması günüdür, bu Zəngilanın alınması günüdür, Ağdamın alınması günüdür, Cəbrailin, Füzulinin, və s. Laçının, Kəlbəcərin, bunların hamısını biz ürək ağrısından qeyd edirdik. Və həmin vaxtlarda bir sıra bu ruhda yazdığım şeirlər var. Onlardan birini hafizəm icazə verərsə diqqətinizə çatdırmaq istəyirəm. Yurdumuzun bağı qara, solu qara, sağı qara, həsrətimin tağı qara, köksü mühtəbbitəndir. Göysüz yerik, yersiz göyük, məlul məlul, ha bax, döyük.